İmam Sadiq aleyhisselam deyir, lov ədrəkdohu, deyir ki, buyurur, mən onu görsəydim, o dövrün imamını görsəydim, ləxədəmtuhu əyyam həyatı, bütün həyatımı ona həsr edərdim, xidmətçi olardım o dövrün imamına. Bütün həyatımı ona həsr edərdim, xidmətçi olardım o dövrün imamına. İntizar əhli olsa insan, imamın zühurun gözləsə, o insan dəyərli olacaq, o insan Allah qatında hörmətli olacaq. Allah qatında hörmətli olacaq. Bizim boynumuza düşən budur, həqiqi intizar əhli olan əməlimizlə, həyatımızla. Doğrudan imamı gözləyək. Doğrudan onun gəlişini gözləyək. Onun gəlişini gözləmək üçün də insan gələk həyatını gözəlləşdirsin. O istədiyi həyatı qursun. Həqiqətən yolun gözləyək. Həqiqətən onun gəlişi üçün şərait yaradaq. Hərəmiz öz çevrəmiz üçün. Həqiqətən onun gəlişi üçün şərait yaradaq.